Xalq artisti Rafail Dadaşovun ölümündən 40 gün keçir. Axşamaz xəbər verir ki, yaxınları aktyorun məzarını ziyarət ediblər. Onlar arasında Dadaşovun həmsi qızı, xalq artisti Brilliant Dadaşova, müğəenni qızı Seyidə Dadaşova, aparıcı Hacı Nuran Hüseynov yer alıblar. Axşamaz Rafail Dadaşovun məzarından Fotolar təqdim edir. Qeyd edək ki, aktyor uzun süren xəstəlikdən sonra martın 16-sında dünyasını dəyişib. O, 2-ci Fəxrəxi Xeyvanda dəfn olunub. Allah rəhmət eləsin.